Bakıda başqasına məxsus avtomobili dərəyə aşıran şəxs tutulub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Ehsan Zahidov məlumat verib. Ehsan Zahidov bildirib ki, polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Elnur Abbasov tutularaq istintaka cəlb edilib. Ehsan Zahidovun sözlərinə görə Bakıxanov qəsəbə sakini Zamin Babayev Suraxanı rayon polis idarəsinə ərizə ilə müraciət edərək ona məxsus BMW markalı avtomobilin tanışı dəfələrlə məhkum olunmuş Elnur Abbasov tərəfindən qaçırılması və həmin şəxs tərəfindən dərəyə atılması barədə məlumat verib. Zamin Babayev ərizəsində qeyd edib ki, Elnur onun avtomobilini almaq istəyib, maşını yoxlamaq məqsədi ilə ondan alıb, lakin daha sonra qaytarmayıb. Zamin Babayev bildirib ki, Elnur Abbasovla dəfələrlə telefon danışığı olub. Elnur Abbasov pul axtardığını və tapan kimi avtomobili alacağını deyib. Lakin mayın 11-də Elnur Abbasov Zamin Babayevə məxsus avtomobili dərədən yuvarlayıb. Nazirliyin sözcüsü bildirib ki, Suraxanı rayon polis idarəsində daxil olan məlumat əsasında araşdırmalar aparılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 176-cı başqasının əmlakını məhv etmə maddəsi ilə cinayət işi başlanıb. Kürd Elnur ləqəbi ilə Elnur Abbasov tutularaq istintaka cəlb olunub. Yəkən. Tələ. Tələ biraz möhkəm vur.